hər gün qoz yeyən kişilərdə elə dəyişikliklər başlayır ki, bunu bilənlər rasionuna hər gün qoz əlavə edir. Bu kiçik çərəzin içində kişinin beynindən tutmuş, hormonlarına qədər hər şeyi dəyişdirən gizli bir güc var. Gəlin indi qozun kişilərə təsir edən ən şok tərəflərinə baxaq. Dəyərli izləyicilər, videoların analitikasına baxanda çox az adamın abunə olduğunu görürəm. Bizə dəstək olmaq üçün videoya abunə olub bildirimləri açmağı unutmayın. Qozun iç forması təsadüf deyil ki, beyinə oxşaması. Bu da kişilərdə yaddaşı gücləndirir, diqqəti artırır, yorğunluğu azaldır və beyni daha iti edir. Omega-3 yağları və Y vitamini sayəsində kişi daha sərt qərarlar verə bilir, daha fokuslu olur. Kişilərin ən çox şikayət etdiyi problem zəif enerji və qan dövranıdır. Qoz damarlardakı gərginliyi azaldır. Qanın daha yaxşı hərəkət etməsini təmin edir. Bu da həm ümumi gücü artırır, həm də bədəni daha aktiv edir. Qoz sperm keyfiyyətini artıran, hərəkətliliyi gücləndirən və bədəni toksinlərdən təmizləyən ən təsirli qidalardan biridir. Elmi araşdırmalara görə, gündəlik qoz istehlakı kişilərdə reproduktiv sistemi əhəmiyyətli dərəcədə yaxşılaşdırır. Qozun içindəki sink və maqnezium kişi hormonunu, testosteronu təbii şəkildə yüksəltməyə kömək edir. Bu hormonun artması isə kişinin özünü daha rahat, enerjili, aktiv və güclü hiss etməsinə səbəb olur. Kişilərdə ürək-damar xəstəlikləri riski yüksəkdir. Qoz damarları yumşaldır, xolesterini aşağı salır və ürəyi gücləndirir. Gündə 3 qoz yemək ürək üçün möcüzəvi təbii qoruyucudur. İnsanlarda ən çox toplanan gərginlik stressdir. Qozun maqneziumu sinir sistemini sakitləşdirir, əsəb həyəcanı azaldır və bədəni daha balanslı vəziyyətə gətirir. Qoz kişinin beyni, qanı, enerjisi və gücü üçün nadir təbii super qidadır. Gündə sadəcə 3 qozla bir həftəyə fərqi hiss etmək mümkündür. Bəs siz qozun bu faydalarını görmüsünüzmü? Rəylərdə yazın. Faydalı məlumatlar üçün mənim kanalıma abunə olub bəyənməyi unutmayın. Bu videoda bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.